İbrahimov Rəşad İlqaroğlu oktyabrın 21-də könüllü olaraq cəbhəyə yollanıb, noyabrın 9-da isə şəhid olub. İkinci fəxri xiyabanda dəfn edilib. Redaksiyamıza daxil olan məlumata əsasən, leytenant Rəşad Rəhimovun ölüm kağızı ailəsinə verilsə də, xidmət etdiyi hərbi hissədən zəruri məlumatlar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Yevlax rayon idarəsinə göndərilmədiyi üçün onun ailəsi müvafiq qərarı ala bilmir. Qeyd edək ki, şəhid Rəşad Rəhimov Yevlax qeydiyyatında olsa da Sabunçu rayonu Zabrat qəsəbəsində yaşayır. Şəhidin ailə üzvləri onun xidmət etdiyi hərbi hissədə də olublar. Hərbi hissədən onlara bildirilib ki, bu məsələ Müdafiə Nazirliyində həll edilməlidir. Müdafiə Nazirliyindən isə şəhidin ailə üzvlərinə deyilib ki, məsələ barəsində hərbi hissəyə təlimat verilib və problem öz həllini tapacaq. Lakin nazirlikdən hərbi hissəyə zəruri təlimat verilsə də, hərbi hissə şəhidə aid məlumatları hələ də səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Yevlax rayon idarəsinə göndərməyib. Müdafiə Nazirliyi ilə hərbi hissənin ötür-ötür oyununa görə isə şəhid ailəsi nəzərdə tutulmuş dövlət ödənişlərini ala bilmir. Mövzunu diqqətdə saxlayın.